Bolqaristan prezidenti Roman Radiev Azərbaycan prezidenti Ilham Əliyevi prezident seçkilərində qazandığı qələbə münasibəti ilə təbrik edib. Fəal və konstruktiv iki tərəfli dialoqdan məmnunluğunu ifadə edən bolqar lider strateji tərəfdaşlığın gələcəkdə daha da inkişaf edərək dərinləşəcəyinə əminliyini bildirir. Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyx Muhamməd bin Zayəd Əl Nahyan, Bəhreynin kralı Əhməd bin İsa Əl Xəlifə, Gürcistanın baş naziri Irakli Kopaxidze prezident Əliyevi növbədən kənar prezident seçki lərində qazandığı inamlı qələbə münasibəti ilə təbrik edir. ATƏT-in baş katibi Helga Maria Schmidt isə SESCO-nun baş direktoru Salim bin Muhammad El-Malikdə Azərbaycan prezidentinə təbriklərini çatdırıb.